Günün əsas iqtisadi xəbəri gələn il üçün dövlət büdcəsinin layihəsinin təqdim olunmasıdır. Ümumilikdə növbəti ilin büdcəsi artımlarla zəngindir, amma büdcə kəsiri də proqnozlaşdırılır. Gələn ilin dövlət büdcəsindən əsas qaz layihələrinə də böyük həcmdə vəsait ayrılacaq. Gələn ilin dövlət büdcəsində əsas dəyişiklik neftin qiyməti ilə bağlıdır. Prezident İlham Əliyevin də tapşırdığı kimi, hökumət dünyada neftin qiymətini nəzərə alaraq qara qızılın bir barelini 90 dollardan hesablayıb. Cari ildə bu rəqəm 100 dollar idi. Həmçinin gələn il ipoteka üçün dövlətin ayırdığı vəsait 10 milyon manat artırılıb və 50 milyon manata çatdırılıb. Ümumilikdə 2015-ci ildə büdcənin həm gəlirləri, həm də xərcləri artacaq. Gələn il büdcənin gəlirləri 19,4 milyard, xərcləri 21,1 milyard manat olacaq. Büdcəmizdə 1,6 milyard manatlıq kəsir də gözlənilir. Hökumət bu kəsiri neft fondundan transfertlər hesabına qapatmağı düşünür. Yeri gəlmişkən fonddan ayırmalar da kifayət qədər artıb. Elə büdcənin gəlirlərinin artmasının da əsas mənbəyi budur. Gələn il dövlət neft fondundan büdcəyə cari ildəkindən 11,3% çox, 10,3 milyard manat köçürüləcək. Gələn il dövlət büdcəsindən Şahdəniz yatağının işlənməsi, Cənubi Qafqaz boru kəmərinin genişləndirilməsi, eyni zamanda TAP və TANAP layihələri üçün 928 milyon manat sərf olunacaq. 2015-ci ildə müdafiə xərcləri 8,6, təhsil xərcləri 3,5% artacaq və 1,7 milyard manat təşkil edəcək. Əsas makroiqtisadi proqnozlar isə belədir. İqtisadiyyat 4,4% artacaq və 59,8 milyard manatlıq ümumi daxili məhsul istehsal olunacaq.